أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Değerli Müslümanlar, muhterem Müslümanlar, namaz kılarken namazda secdeni uzatmak bir Müslümanın aktardığı en büyük mükafatı ona verir. Ele ise herkes namazında secdeleri, eğer fərdi namaz qılırsa, tək özüdürsə və yaxud da ki, öz ailəsi ilədirsə, qoy namazda səcdələri bir az uzatsın. Çünki həqiqətən insanın Rəbbinə ən yaxın vəziyyəti səcdə vəziyyətidir. Bir insan səcdə halında Rəbbindən bir şey istəyirsə, Rəbbi əsla onu geri qaytarmır. Bu, çox böyük mükafatdır. Elə ki, sahabələrdən Rəbi'a bin Ka'b Əl-Əsləmi radiyallahu anhu, bu çox möhtərəm və çox saygı duyulan sahabələrdən biridir. Bu, siffə əhlindən olan sahabələrdəndir. Yəni, məscidin içində sahibsiz insanların yaşadığı balaca bir daxmanın içində yaşayan yoxsul sahabələrdən. Bu sahabə o qədər yoxsul idi ki, bu insanın ayaq üstə qalmağa halı olmazdı. Amma bütün buna baxmayaraq, Allahın Rəsulunun yanından əski olmazdı. Hər halında Allahın Rəsuluna xidmət edərdi. Və bir də ki, həyatında ona Allah subhanahu ta'ala bu şərəfi nəsib etmişdir ki, o daim Allahın Rəsulunun xidmətində olardı. Elə ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm dəstəmaz almaq istədikdə, anında suyu onun üçün gətirərdi. Çarıqlarını geyməyə kömək edərdi. O Allahın Rəsulunu bir işdə inciməyə əsla qoymazdı. Və ümumiyyətlə, sahabilər onu çox sevərdilər Allah rızası üçün. Çünki çox müti və itaatkar və Allahdan qorxan bir qul idi. O, bir gün yenə də Allahın Rəsulunun xidmətində olanda, Rəsulullah onun durumunu, halını görür və ona deyir, məndən nə istəyirsən? Daha doğrusu, Rəsulullah ona, səl, məndən bir şey istə, dedi. O dedi, Əsəlükə mürafəqətəkə fil cənnəti. Ya Rasulallah, mən səninlə cənnətdə bir yerdə olmağı istəyirəm. Dəyərli insanlar, Allahın Rəsulu sallallahu aleyhi və səlləm ona bir şey istə deyəndə, onun ehtiyaclarını və zahiri görkəminin çox, necə deyərlər, halsız olduğunu gördü. Bəlkə bir şey ona ehtiyacı var deyə istəmişdi. Amma bir baxın o sahabənin Allaha olan imanına, cənnətə gətirdiyi imana, o durumunda belə Allahın Rəsuluna dünyadan bir şey istəmədi. Halbuki o siffə əhlidir. Yəni, ən son yaşayacaq insan durumundadır. Ən son durumdadır. Yəni, ondan aşağı həmin dövrə görə durum yox idi. O, Allahın Rəsulundan dünyadan heç nə istəmədi. Dedi ki, Allahım, ey Allahın Rəsulu, mən cənnətdə səninlə birlikdə olmaq istəyirəm. Rəsulullah ona deyir, əv qeyri zəlik, bundan başqa bir şey deyil. Yəni, başqa bir şey, Allahın Rəsulunun əlində deyil ki, kimə istəsə cənnətdə ona söz versin.
Belki başka bir şey isteyesen. Kultu, o değil, ben böyle dedim. Huve zâke. Benim istediğim budur yani, bir sözle. Ben zaten ben bunu isteyelim. Bundan başka bir isteğim yoktur. Resulullah sallallahu aleyhi ve sellem durdu. Bir an duruksundu. Sonra dedi. Fe'inni ala nefsike bi kesreti sucud. O zaman sen secdeni çoğalt. Secdeni çoğalt. Bu hadisi İmam Müslim sahih senedi ile rivayet etmiştir. Değerli insanlar, İmam en-Nevevi bu hadisin şerhinde secdeni çoğalt sözünü, yani namaz kılarken namazın içinde secdeni çoğalt, uzat. Secdeleri uzatın. Hakikaten de bu bize büyük ibrettir. Evvelen Allah'ın bize haber verdiği ahiretten ahirete tam imanın bir dersidir. Yani tam iman getirip bu sahaba ölümden sonraki hayata ve bir de ki cennete olan herislik ve bir de dünyada olan sıkıntıya sabır. O dünya sıkıntısından hiçbir şey istemedi. Halbuki bizim neçə Müslüman bazı kardeşlerimiz vardır ki onlar dünya sıkıntılarında bir xırda problem yaşayanda onlar üsyan edirlər. Onlar şikayet edirlər. Onlar hatta bizle bazen elə cahillik olur ki havaya göre böyle şikayet edirik. Ne yaman istidir, ne yaman soyuqdur. Bu ne yağışdır. Yani her bir halımıza şükür etmek, bak burada bize o ibret vardır. Yani o insan dünyanın her halından sıkıntıdaydı. Ama heç nə istəmirdi. Deməli onun gecə ve gündüz arzusu cennete düşmek. Hem de cennetin elə təbəqəsinə düşmek ki, orada rasullarla birlikdə olsun. Subhanallah. Ve Allah'ın Resulü sallallahu aleyhi ve sellem de helbet yubanması Rabbinin Rabbinden işareni gözləyirdi. Deməli Allah'ın Resulü heç nəyi özündən danışmır. Deməli Rabbi ona sən qullara de ki səcdəni uzatsınlar. Yəni ümid var ki bu yolla ən yüksək dərəcəli olan cənnətlərə düşə bilsinlər. Çünki o sahaba cənnət istəyirəm demədi. Murafaqatəkə fil cənnəti. Cənnətdə səninlə birlikdə olmaq istəyirəm. O, Firdos cənnətinin ən yüksək zirvəsi deməkdir. Firdos cənnətinin ən gözəl cuşəsi deməkdir. Çünki Rasulullahın olacağı yer. Və bu sahaba oranı arzuladı. Və ona da namazda səcdəni çoxalt deyildi. Bəli, dəyərli insanlar. Yəni, insan vardır ki, çox sahada Allahın dininə xidmət edir. Amma səcdəni də unutmaq lazım deyil. Yəni, həmin sahaba cihadda döyüşürdü. Cihadda döyüşən sahabələrdən idi. Yəni, son çarəsi odur. Ondan başqa bir şey yox idi, verə bilsin. Yəni, varı dövləti yox idi. Amma görürsünüzmü, hər şeydən önəmli sayılır. Deməli, cihaddan belə önə verdi Rabbimiz onu namazda səcdəni uzatmağı. Elə isə bizlər də dəyərli insanlar. Namaz qılarkən səcdəni uzadaq və namaz qılarkən namazımızın səcdəsində dualarımızı çoxaldaq. Fərz namazıdırsa, o zaman öz dilində dua etməkdən çəkinmək daha etibarlıdır. Amma sünnə namazları olsa, bəli, laf sünnə namazlarında öz dilində dua edə bilərsən, əgər ərəbcə bilmirsənsə və yaxud da ki, o zikirlərdən əzbərləyə bilməmsənsə, əzbərlə zikirləri, mənasını öyrən zikirlərin, həmən zikirləri namazda istə Rabbindən, o dünya və ahirətin gözəllikləridir, cənnətdir və dünyada sağlamlıqdır, dünya ehtiyaclarının ödənməsidir. Yəni, bütün bu şeyləri səcdə halında Rabbindən istə. Bilginən ki, istədiklərin də sənə veriləcək və cənnətin də ən yuxarı, ən uca zirvəsi veriləcək. Allah subhanahu ta'ala bizi eşidib faydalanan qullarından etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuh.